Bu Güləriz xanımın mən çox həssaslığınızı çox belə içdən hiss edirəm ki, olduqca həssas xanımsınız. Nə qədər o gülüşlə onu örtbastır eləməyə çalışsanız da, gizlətməyə çalışsanız da bu, yəni hiss olunur. Boynuna koyuyor. Yok, ya, tabii ya. Mən onu düz deyirsiniz. Ümumiyyətlə aktyorlar, ümumiyyətlə yaradıcı insanlar, ümumiyyətlə çok kövrəkdirlər bunlar. O günleri bir filmde baktım. Deyir ki, bir aktyor hakkında bir film idi de, onun hayatından bəhs olunurdu o film. Neyse, o çıxır gedir teatrdan, küsür gedir. Gəlir rejissor teatrın müdürünə deyir ki, sən deyir, bilmirsən ki, aktyorlar çok xurup ki insanlardır. Onların bəzi nazınla oynamaq lazımdır. Yani onlar çok həssasdırlar. Adı bir, baxışdan, mən evdə də beləyim, inanırsınız, hər şeydən küsürəm. Bir de görürsünüz. Ki bir kəlmə də insanı. Ha, kızımdan küsürəm, mesela yoldaşımdan küsürəm. Ama bir anlıq. Ama bir anlıqdır. Ha, yani zırıv olur məndə, sonra barışıram. Belə bir söz var da, deyirlər, bu dünya həssas insanlar üçün bir cəhənnəmdir. Onu düz deyir. Yox, həqiqətən elə. Düz deyirlər.